Salam, mən Sabır Vad rayonu Quruzma kənddən orta məktəbin 5A sinifinin şagirdi Hüseynova Fidanam. Vətənim Azərbaycanın hər bir qarşı mənim üçün əzizdir. Azərbaycanın ən gözəl dilbər köşələrindən biri də Qarabağdır. Qarabağ öz səfası, cənnət bulaqları, zümrüd meşələsi, sərin havası, xarı bülbülü ilə məşhurdur. Tanınmış şəxsiyyətlərdən Üzeyir Hacıbəyli, Xurşud Banu Natıvan, Xan Şinizki və s. Qarabağın yetirməsidir. Qarabağ bizim əbədi və əzəli torpağımızdır. Azərbaycanın bir çox bölgəlində müxtəlif millətlər yaşayır. Qarabağda Azərbaycanlar və ermənilər vaxtilə qonşudur deyirlər. Duz çörə kəsirlər. Lakin bu mənfur qonşular keçən əsrin 90-cı illərində məkr və hilə ilə Qarabağı işğal edir. Biz 30 ilə yaxın idi ki, torpaqlarımızı sülh yolu ilə geri almaq istəyirdik. Lakin düşmən bununla razılaşmırdı. Və buna görə də biz müharibə yoluyla torpaqlarımızı geri aldıq. 27 sentyabr 2020-ci il tarixində müharibə xəbərini eşidən vətənimizin iki oğlanları ön cəbhəyə yol aldılar. Onlar öz qanları ilə torpaqlarımızı bizə qaytardılar. 8 noyabr 2020-ci il tarixində Rəşadilli Azərbaycan ordusu mədəniyyət beşiyimiz Şuşanı işğaldan azad etdi. Bundan 2 gün sonra, yəni 10 noyabr 2020-ci il tarixində müharibə Azərbaycan ordusu qələbəsi ilə sona çatdı. Biz dəmir yumruğumuzla düşmənin başını əzdik. Geri qayıdan torpaqlarımıza görə qayıtmayan oğullarımız, şəhidlərimiz qarşısında, qazilərimiz qarşısında baş əyirik. Şəhidlərimizə rəhmət, qazilərimizə isə can sağlığı diləyirik. Ulu xalqım, ulu millət, səndə vardır hünər, qeyrət, arxanda da durur dövlət. Hücum çəkdik sola, sağa, gəldi çıxdıq Qarabağa. Fərəhlənir ilhamımız, sevinirik biz hamımız. Hər ulduzlu axşamımız dönüb artıq çil çırağa. Gəldi çıxdıq Qarabağa, gəldi çıxdıq Qarabağa.